Binəqədi rayonu Sumqayıt şosesində iki avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Qalan News xəbər verir ki, Binəqədi yolunda 30 yaşlı Nəcəfov Əlizamin Ələddinoğlu'nun idarə etdiyi Vaz 2107 markalı avtomobili hərəkətdə olan zaman əks yoldan gələn 40 yaşlı Məhərrəmov Şükür Haqverdioğlu'nun idarə etdiyi Vaz 2106 markalı nəqliyyat vasitəsinə çırpılıb. Hadisə zamanı hər iki sürücü xəsarət alaraq bir saylı şəhər kliniki xəstəxanasına çatdırılıb. Əraziyə Binəqədi rayon polis idarəsinin və Dövlət yol patrul xidmətinin əməkdaşları cəlb olunub.